Salam hörmətli izləyicilərim. Bugün mən sizin üçün kalla piçinyası bişirəcəyəm. Onun hazırlanmasını göstərəcəm. Bunun üçün bizə lazımdır şəkər tozu, 3 ədəd yumurta, 1 stəkan bir də vanil. Yumurtanı çalırıq. Çox ağarana qədər çalmaq lazım deyil. Bir az qarışdı, bəsdir. Xəmirimiz hazırdır. İndi biz bunu polisinə qaşığına əlavə edib bişirəcək və davamını göstərəcəm. Kallamızın xəmirini hazırladıq. Listimizi yüngülvari bir yağlayırıq. Çay qaşığı ilə. Bir-birindən aralı olmaq mütləqdir. Çox tez bişir, kənarları qızaranda hazırdır. Bunları tort bəzəməyində istifadə eləmək olur, tortun kənarlarında, üstündən. Bundan qızıl güldə yığmaq olur. Çox yaraşıq, qəşəng olur tortun kənarlarını yığanda. Çay süfrəsində piçin kimi çaya qəşəng. İstisi qatlamaq lazım olur. Ona görə çox yığmıram da, soyumamış tezdən qatlamağa çatdıra bilirim. Çox istidir, çox tez-tez. Baxın, belə sıxırsın. Mən markovdan istifadə edirəm. Kimsə limon edə bilər, apelsin edə bilər. Mən nəsə markovla... Məktəb yaşlarından nədə mən bunu eləyəndə markovdan istifadə edəm. Markovdan xoşum gəlir. Axırda da üstünə şəkər pudrası da eləmək olur. Çox incə qəşəng çıxdı bizim. Çox gözəl çıxdı. Bu da piçinyalarımızın axırıncıları.
çox qaynardı. İsti-isti bükmək lazımdır, yoxsa sonradan quruyub yapışmır da. Ağ tərəfini bükün, bir tərəfi çox qızarır da, məsəl üçün. Oranı sıxmaq yaxşı olur ki, buranın da qızartısı, qırmızı yeri görünsün, o effekti də qəşəng olur elə. Peçenyalarımız hazırdır. Pişirin, nuş eləyin. Çox bəyənərsiniz. Rahatdır. Və uşaqlar çox xoşlayır. Hə, bir də əlavə edin. Kimsə istəsə, üstünə şəkər pudrası əlavə edə bilər. Bu da zövqə görədir. Markov yerinə apelsin qabığı, limon qabığı incə doğranır.